Rusya Prezidenti Vladimir Putin bildirip ki, daimi olarak koronavirüsle bağlı testler verir. Testlerin hamısının neticeleri mənfi olub. Dövlət başçısı bu barədə Rusya bir telekanalının Moskva Kreml Putin adlı verilişində deyib. Jurnalistin tez-tez virusla bağlı test verirsiz sualına Putin müntəzəm hər 3-4 gündən bir dəfə deyə cavab verib. Analizlərin nəticələrinin mənfi olub-olmaması barədə suala dövlət başçısı belə cavab verib. Allaha şükür hələ ki, bəli, yaxşıdır. Putin həmçinin ölkədəki epidemioloji vəziyyətə də diqqət çəkib. Allaha şükür, indi epidemiya geri çəkilir və ölkədə vəziyyət yaxşılaşır.